Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan alınmış radar təsvirlərinə əsasən 9 iyun saat 17:15 radələrində Respublikanın bəzi şəhər ərazilərində bulud sistemi izlənilir. Mincəçevir, Ağdərə, Goranboy, Tərtər rayonları ərazilərində yağış yağması qeydə alınır. Külək təsvirlərinə əsasən isə qeyd olunan ərazilərdə mülayim cənub-cənub-şərq küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən isə Mingəçevir ərazisində müşahidə olunan bulud sisteminin cənuba doğru hərəkət edəcəyi və Kiçik Qafqazın şərq ərazilərində yağıntıların düşəcəyi proqnozlaşdırılır.